Azərbaycanda yaşayan ermənilər Dağlıq Qarabağ ermənilərinə və əsgər analarına müraciət ediblər. Onlar erməni əsgər analarından övladlarını Dağlıq Qarabağa, Azərbaycana qarşı döyüşməyə göndərməməyə çağırış ediblər. Baxın, mən burada yaşayıram. Heç kim də məni burada digərlərindən fərqləndirmir. Mən bilmirəm, niyə siz orada Azərbaycana qarşı döyüşürsünüz? Onlar muzluları gətiriblər döyüşmək üçün. Həmin adamlar da pullarını alıb yenə çıxıb gedəcəklər. Siz uşaqlarınızı sevirsinizsə, göndərməyin cəbhəyə. Dayanın ki, onları öldürməsinlər. Bu qadın isə hər iki xalqın öncədən olduğu kimi dostluq şəraitində yaşaması üçün heç bir maniyənin olmadığını bildirir. Mən erməniyəm və hər zaman olduğu kimi indi də Bakıda yaşayıram. Heç kəs bizi narahat eləmir, işlərimizə də qarışmır. Biz burada dinç və firavan yaşayırıq. Mən erməni analarına üst tuturam. Göndərməyin uşaqlarınızı döyüşə və onları qoruyun. Biz öncədən olduğu kimi dostluq şəraitində yaşaya bilərik. Necə ki, illər öncə yaşamışdıq. Bizim dövlətində mövqeyi bundan ibarətdir. Dağlıq Qarabağın erməni əhalisinə erməni dilində çağırış eləyən bu ərazinin Azərbaycanlı icmasının sədri Tural Gəncəliyev də erməni əhalisinə tam təminat verildiyini və silah yerə qoyularsa, öncəki kimi yenə də iki xalqın sülh içərisində rahat yaşaya biləcəyini bildirib. Çeng Morratsel. Mesajlarımı çox diqqətlə izlədiyinizi bilirəm. Bu fakt məni xoşbəxt edir. Ən son mesajım bir çox ermənilər tərəfindən izlənib və sizdən ilham verici mesajlar aldıq. Çox şadam ki, dinc və birlikdə yaşamaq istəyən ermənilər var. Son günlər çox yaxşı xatırlayıram. Ermənilər və Azərlərlə birlikdə Şuşada, Xankəndində xoşbəxt günləri unutmadıq. Ağaclarda, çaylarda və axşam yeməyində nəfəs alan insanları unutmadıq. Təzə havanı parklarda, çaylarda və naharda nəfəs alan insanları unutmadıq. İdman yarışlarında ermənilərdə və Azəri idmançılarının iştirakını unutmadıq. Azərbaycan Silahlı Qüvvələri mülki insanlara humanitar və tibbi yardım göstərməyə hazırdır. Əgər orduda xidmət edən uşaqlarınız varsa, onları dərhal geri çağırın. Hamiraş Harevanner. Tural Gəncəliyev ermənilərin öz mədəniyyətlərini qoruyub saxlamaları üçün də Azərbaycan dövləti tərəfindən hər cür addımın atılacağını bildirib. Qeyd edib ki, Şuşadakı kilsə bərpa olunacaq və digər mədəni abidələr mövcud olacaq. İcma sədri qeyd edib ki, Prezident İlham Əliyev erməni xalqı ilə bağlı heç bir problemimizin olmadığını vurğulayıb. Bu müharibə Ermənistanın korrupsiyoner məmurlarına və cinayətkar rejiminə qarşıdır.